Zəmanə imamı, ağamız imamı Zəman əleyhissalamın zuhurunun təcilinə, bizlərin ağamızın zuhurunda dəyərli, layiqli iştirakçı olmamızdan ötürü sələval seçirik. Əuzu billahi minəşşeytanirracim, bismillahirrahmanirrahim və bihi nəstəin. Rabbi şirah li sadri və yəssir li əmri vəhlül əqdətən min lisani yəfqəhu qavli. Qaləl həkim fi mahkəmi kitabihil kərim, əuzu billahi minəşşeytanirracim. Və ləqəd xələqnəl insanə min sülalətin min tin, sümmə cəalnahu nutfətən fi qərarin məkin. ثم خلقنا النطفة علقة فخلقنا العلقة مضغة فخلقنا المضغة عظاما فكسونا العظام لحما ثم أنشأناه خلقا آخر فتبارك الله أحسن الخالقين صدق الله العلي العظيم پیغمبر آل پیغمبر صلوات سجده Allahın salamı olsun siz, əziz, dəyərli, möhtərəm məscidimizin əhlinə, böyüklərinə, əzizlərinə, xüsusilə aramızda Peyğəmbər nəslinin davamçıları olan seyyidlərimizə və bizi bu canlı vasitəsilə izləyən bütün möhtərəm izləyicilərimizə Allahdan diləyək, Allah bu günü, cümə gününü cümlə bəşəriyyətə, bütün müsəlmanlara, bizlərə mübarək qərar versin inşallah. Allah bu günün savab və fəzilətindən bizi əliboş eləməsin. Bugün bildiyimiz kimi cümə günüdür, həftə günlərinin içərisində ən xeyirli, ən bərəkətli, ən nurani, ən gözəl bir gündür. Bir sözlə, həftə günləri içərisində günəşin üzərinə düşdüyü ən bərəkətli bir gündür. Və Qur'an-ı Kərimə, hədislərə istinad etdikdə, bugün o gündür ki, sonuncu xilaskarımızın, zəmanə imamının gəliş günüdür. O şəxsiyyət ki, gəlişi ilə haqsızlığı aradan apararaq haqqı, ədalətsizliyi aradan apararaq ədaləti, zülmü, sitəmi, nifaqı sayır kürəsindən apararaq sülhü, əmniyyəti yer üzərində bərqərar edəcəyi gündür. Allah o günü görməyi hər birimizə nəsib eləsin. Bugün inanın, inancından aslı olmayaraq, bütün insanların tək hədəf amacı sülh və əmniyyət içərisində yaşamalarıdır. Əgər biz yaxın orta şərq ölkələrinə baxsaq və digər ölkələrə, yəni hansı ölkələrdə savaş, müharibə varsa, bütün insanların amacı, istəyi yalnız rahat bir şəkildə yaşamalarıdır. Allah sonuncu xilaskarımızın, höccətimizin, vəd olunmuş imamımızın gəlişi ilə o son aqibəti, son xoşbəxtliyi, huzuru cümlə bəşəriyyətə nəsib eləsin. Bəli, möhtərəm müsəlmanlar, əziz möminlər, biz silsiləvi olaraq neçə cümədir ki, insanın özünü tanıması və insanın özündə olan o potensial imkanlardan faydalanması barədə danışırıq. İnşallah bu silsiləvi söhbətimiz ta Mühərrəm ayına qədər davam eləyər və sonra Allah ömürdən vəfa qılsa yenə Mühərrəm söhbətlərindən sonra bu mövzunu davam edərik. Çünki insanın özünü kəşf etməsi, insanın özünü tanıması ən birinci məsələdir. Çünki insan öz kimliyini, öz potensial imkanlarını, uca Rəbbimizin onun üzərində olan o qüdrətinin təzahürünü görmədən, dərk etmədən bu kainatda nəyinsə dəyərini, nəyinsə olduğu qiymətini insan verə bilməz.
Çünki əgər insan öncə öz qiymətini bilməli, əgər öz qiymətini bilmirsə, nəyinsə qiymətindən, nəyəsə verilən qiymətdən söz gedə bilməz. Ona görə neçə cümədir ki, bu mövzu barəsində ətrafında danışırıq və bugünkü mövzumuz da insanın özünü tanıması və bildiyimiz kimi insan dörd ünsürdən ibarətdir. O, torpaq, hava, bir də su. Yəni, insanın yaşamını ki, təmin eləyən bu dörd ünsürdür və yaradılışda insanın bu dörd ünsürlə əlaqələri barədə danışacaq. Quran-ı Kərimin mübarək Müminun surəsinin, Müminlər surəsinin Quranda 114 surəmiz var. Bu, sıra sayı ilə 23-cü surədir. Yəni, 23-cü surənin 12, 13, 14, 3 ayəsi haqqında bugün danışacaq onun ətrafında. Uca Rəbbimiz insanın yaradılışı ilə istəyərdim, bir az da əvvələ qaydaq, ta öz kimliyimizi, öz insani Uca Rəbbimiz tərəfindən necə yarandığımızın haqqında biraz tədəbbür və təfəkkür edək. Uca Rəbbimiz Quran-ı Kərimdə buyurur, Bismillahirrahmanirrahim, وَلَقَدْ خَلَقْنَا الْاِنْسَانَ مِنْ سُلَالَةٍ مِنْ تِينَ Biz insanı torpaqdan yaratdıq. Deməli, Allahı tanıma yollarından və o istiqamətdə ən aparıcı yollardan birincilərindən insanın özünü tanıması yoludur. Uca Rəbbimiz ayət-i şərifədə buyurur ki, biz insanı torpaqdan yaratdıq. Sümmə cəalnahu nütfətən fi qərarin məkin. Ana rəhmində onu nütfə olaraq yerləşdirdik. Sümmə xələqnə nütfətə aləqətən. Ta ayət-i şərifədir, Quran ayəsidir deyə olduğu kimi tərcümə edirik. Və nütfə laxtalanmış qan. Fəxələqnəl aləqətə muzqətən. Sonra o laxtaqan ət parçası. Fəxələqnəl muzqətə izamən. Sonra həmin ətə sümüyün geyindirilməsi, sümmə ənşə'nahu xəlqən axər. Sonra biz insanı başqa bir görkəm verərək yaratdıq və sonda fətəbarəkəllahu əhzənil xaliqin. Yaranmışlar içərisində ən gözəlinə Allah özü təbrik demiş və sümmə səvvarnahu, biz onu bir surətə saldıq, formaya saldıq. Əgər baxmış olsaq, ilk öncə bu məsələyə insan bu barədə düşünməlidir. Deməli, Uca Rəbbimiz bizi ilk öncə torpaq deyərək Həzrət Adəm əleyhissalama və Həzrət Həvva anamızın yaradılış məsələsinə, xilqət məsələsinə diqqətimizi yönəldir və buradan sonra insanın ana bətnində, ana rəhmində nütfə formasında olması, bildiyimiz kimi büsbütün Allahın yaratdıqlarından, yəni meyvələrdən yeyiləcək, içiləcək bunların hamısının nəticəsindən Uca Rəbbimiz insanı ata sülbündən xaric edərək ana rəhmində yerləşdirir və nütfə halının orada qalması bizim çox saylı hədislərimizdən və əlimizdə olan tutarlı mənbələrə əsasən hər biri 40 gün davam eləyir. Bu, tibbidə də öz təsbitin və təsdiqin tapıb. Deməli, 40-la bağlı olan məsələlərə toxunmuş olsaq, biz bir dəfə buna yaxın bir mövzu ətrafında danışmışdıq. Deməli, Uca Rəbbimiz ana bətnində, ana rəhmində, nütfə halında 40 gün və 40 gündən sonra onun ələqə qan forması da 40 gün çəkir və üçüncü 40-lıq o nütfə qana, qan da ət parçasına bir 40 gün. 3 40-lıqdan sonra Uca Rəbbimiz insanın artıq o bədən üzvlərinin, orqanlarının, yəni ətlə sümüyün bir-biri ilə fəkəsəvna əl-izamə ləhmən,
sümüyü ətin içərisinə, o mayı sudan, bu mərhələlər 40-la bağlı. Biz baxmış olsaq, 40-la bağlı bizim həmi ürfi cəmaat arasında olan məsələlərimiz var, həm də dini məsələlərimiz. Əgər baxsaq, Allah övladı olmayanlara gözəl pay versin, gözəl övlad verməklə sevindirsin. Məsələn, övlad uşaq dünyaya gələndə ona 40 günlük keçirdirir. Çillə deyirlər də, çehil sözündəndir, elə 40 qeyd olunur. Bəli, dünyasını dəyişən insan üçün də nə məclisi? 40 məclisi veririk. Əgər baxmış olsaq, hədislərdə var, demək, ruhla bədənin öldükdən sonra, məsələn, 40 gün insanın bədənində ruh olmayan üzvlər var. Üzv dedikdə hissələr. Məsələn, dişin ruhu yoxdur, dırnağın ruhu yoxdur. Yəni, nə ki insanı incidir, onun ruhu var. Məsələn, barmağı bir tikan batanda incidir, deməli, orada ruh var. Amma dırnağı tutursan, artıq olan hissəsini, saçın, saqqalın artıb, qırxırsan, kəsirsən, incitmir. Amma o bədənə yaxın olan o maya hissəsi də bir az zədə alanda görürsən ki, canı incidir, narahat olursan. Deməli, həmin hissədə ruh var. Amma ruh olmayan hissə, məsələn, dırnaqdır, dişdir. Misal, dişin hansı hissəsi, o birbaşa o nerv, əlaqəvi olan hissələri insanı, damaq, ətlə bağlı. Amma dişin özünü insanı incitmir. Saç da həmçinin. Hədislərdə var ki, insanı dəfn etdikdən sonra 40 gün orada onun dırnağı da, saçı da inkişafdadır. Yəni, ruhu olmayan. Və 40 gündən sonra onlar bədən bir-birindən ayrılır deyə 40 gün saxlanılır. Və baxsaq, hədislərdə var, Həzrəti Davud əleyhissalamın deməli, övladlarını itirdikdə, övladları dünyasını dəyişdikdən sonra 40 gün övladları üçün ağlayıb. Bu hədis eyniliklə Həzrəti Adəm əleyhissalamda var. Allah heç bir atanı, ananı övladla imtihana sınağa çəkməsin. Amma nə edək ki, bu bizim bir duamızdır. Amma bəzən görürsən, övladlar ata-ana ilə imtihandadır, bəzi ata-ana övladlarla imtihandadır. Necə ki, bu böyük imtihanı bizim elə şəhid ata-analarımız yaşayıblar həmi 90-ların əvvəllərində və son böyük 44 günlük zəfər qələbəmizdə də biz bunların şahidi olmuşuq. Deməli, hədisdə varımızdır ki, Bəka Adəm əleyhissəlam ərbəinən li ibnihi Habil. 40 gecə Həzrəti Adəm əleyhissəlam oğlu Habil üçün ağlayıb. Yəni, canının bir parçası, övlad etkisi və s. Və digər hədislərdə bizim bu 40-la bağlı varımızdır ki, məsələn, biri dünyasını dəyişəndə 40 müminin vəhşət namazı qılması, qəbrin ilk gecəsi. Yəni, dünyasını dəyişən insanı ki, qəbrə qoyurlar, bu qəbrin ilk gecəsi ki, qəbir sorğu sualı olar. Hədislərdə varımızdır ki, Mən qaddəmə ərbəinə rəculəm min ixvanihi fədəa ləhum sümmə dəa linəfsihi ustucibə ləhu fihim və fi nəfsih. Əgər 40 mümin əlini qaldırıb, əlini açıb, bu dünyasını dəyişən mümin qardaşı üçün və özləri üçün dua edərlərsə, Allah həmi o mümin qardaşın barəsində haqqında, həm də onların özü barəsində etdiyi duaları nəyiniyər? Qəbul edər. Bu da 40-la bağlıdır. Və hətta İmam Cəfər Sadiq əleyhissalamdan hədis var ki, İzamatəl mümin, əgər bir mümin, inanclı insan, Allaha əqidəsi inamı olan biri dünyasını deyişə, fəhazərə cənazətəhu ərbəunə rəculən minəl müminin. Müminlərdən 40 kişi, 40 nəfər onun təşri cənazəsində cəm ola. Fəqalu, onlar hamısı belə deyələr, Allahümmə inna la nə'ləm minhu illa xeyra və əntə ələmu bihi minna.
Meyyit namazında 5-ci təkbirdə belə bir ifadə keçir. Ona görə yaxşı olar ki, arxada duranlar o axundun, ruhaninin, alimin, din xadiminin, o meyyit namazını qılan insanın dediyi sözlərini əgər təkrarlaya bilərlərsə neynəsinlər? Təkrarlasınlar. Çünki o əslində meyyit namazı deyilir, əslində duadır. Salat sözünün ərəb dilində bir neçə mənası var və bir mənası da duadır. Orada meyyit üçün dualar edilir dünyası. Çünki dəstəmazsız namaz olmaz, amma meyyit namazına biz nəsiz dayanır? Dayana bilir, yaxşı olaraq dəstəmazda olasan. Amma dəstəmazın olmasa da dayana bilirsən. Namazın rükusu səcdəsi olar, amma meyyit namazının nə rükusu var, nə də səcdəsi. Deməli, burada o salatül meyyit deyəndə elməhli olanlar bilirlər, o salatın namaz mənası yox, dua mənasıdır. Çünki orada, məsələn, 5-ci təkbirdə Allahümme inna haza abduke və ibn abdik. Allah, bu sənin bir qulundur, bəndöndür və sənin bəndöyün oğludur, yəni atasını nəzərdə tutur, sənin kənizlərindən anasını birinin övladıdır. Allahım, əgər bunun yaxşı əməlləri çoxdursa, bir az da artır. Əgər bunun pis əməlləri çoxdursa, bağışda, keçkinə, dua eləyirsən və orada şəhadət verirsən ki, Allahümme inna la na'lemu minhu illa xeyra və əntə aləmu bihi minna. Allah, biz şəhadət veririk ki, bundan yaxşılıqdan savayı bir şey görmədik. Bundan yaxşılıqdan başqa bir şey görmədik. Amma yenə də ən doğrusun sən bilirsən. Ola bilər ki, biz görməmişik, amma başqa işlər də görüb. Amma bizim gördüyümüz bundan nələrdir? Yaxşı işlərdir. Allah bunu bağışla. Uca Rəbbimiz İmam Cəfər Sadiq əleyhissalam buyurur ki, əgər 40 mömin şəhadət verə, deyələr ki, Allah biz bundan yaxşılıqdan başqa bir şey görmürük, amma ən doğrusun sən bilirsən, yəni bəlkə nələrsə var, biz bilmirik. Etiraf edələrsə, qalallahu təbarəkə və təala, mübarək və uca olan Allahımız belə söyləyər. İnni qad əcəstu şəhadətəkum və qafartu ləhum ma əlimtu mimmə la tələmun. Mən bu sözdə görə sizi mükafatlandırıram və bəndəmin barəsində mənim bilib sizin bilmədiyiniz günahları da keçirəm. Siz ki, 40 nəfər şəhadət verirsiniz ki, biz bundan, bu insandan yaxşılıqdan başqa bir şey görməmişik. Amma nələr ki olub ki, mən bilirəm, siz bilmirsiniz, mən də onları elə sizin bu sözdə görə, gözəl şəhadətinizə görə, fikrinizə görə keçirəm. Yəni, burada da 40 deyə keçir. Hətta digər hədislərdə var, Peyğəmbər salavatullah buyurur, Mən hafizə min ümməti ərbəinə hədisən, mimmə yəhtacunə iləyhi min əmri dinihim, bəəthəllahu yəvməl qiyamə faqihən alimən. Əgər mənim ümmətimdən bir nəfər 40 hədis əzbərliyə, bizim kəlamlarımızı, sözlərimizi əzbərliyə, o kəlamlar ki, insanların dininə fayda verir, onların dini baxımından zənginlənməsinə, daha da güclənməsinə səbəb olarsa, qiyamət günü onu fəqih və alim surətində mən məbus eləyərəm, qiyamətə gətirərəm. Odur ki, burada da 40-la bağlı. Əgər baxsaq, bütün peyğəmbərlərin 40 yaşında və xüsusilə elə sonuncu peyğəmbərimizin sallallahu aleyhi və aleyhi və səlləmin 40 yaşında peyğəmbərliyə məbus olması da bu 40-ın bariz nümunəsidir. Bir sözlə hədislərdə ki varımızdır, hədislərdə ki qeyd olunur 40 ilə bağlı, xüsusilə bildiyimiz kimi, əgər biri bir haram qida qəbul eləyərsə, bir haram mayı qəbul edərsə, 40 gün onun duası və ya 40 gün onun namazı qəbul olmaz deyə bilirsinizmi niyə? Çünki insanın o genofonunda onun halının surətinin dəyişməsi, necə nütfənin, qanın ət parçası
ət parçası ilə sümüyün bir-birinə geyindirilmə prosesi 40 ilə bağlıdır deyə, insanın o fiziyoloji baxımında da haram qida mayı qəbul eləməsi də bilavasitə təsir edir. Və bununla bağlı elə 40-ın bariz nümunəsi məhz elə İmam Hüseyn əleyhissalamın bu Ərbəin ziyarəti ki, elə ən möhtəşəm, dünyada misli görünməyən, tayı bərabəri, bənzəri olmayan, heç bir şahın, sultanın görüşünə bu qədər can atılmayan Ərbəin ziyarəti də elə 40-la bağlıdır və o 41 sözlə İslamda kamillik rəmzidir və insanın formalaşmasında hətta hədislərdə var ki, əksər insanlar 40 yaşına qədər tövbə eləyər. Hətta hədislərdə var, 40 yaşa qədər keçəcək çox olar, amma 40 yaşa qədər bir insan dönüş eləməsə, qayıdış eləməsə, uca Rəbbimiz mələklərə sifariş verər, göstəriş verər, tapşırıq verər ki, bunun məsələlərində son dərəcə ciddi olasız və bu yaşa qədər bilib və qayıtmadığına görə insanın əməl yoxlanılması da çətinləşər. Bir sözlə, əziz və möhtərəm möminlər, insanın özünü tanıması uca Rəbbini tanımasıdır. Mövzumuz insanı tanımaq, özünü tanıması, Allahı tanımasıdır. Son sözümü İmam Əli əleyhissalamın bir kəlamı ilə bitirmək istəyirəm. Qurərül Hikəm 2-ci cild 164-cü səhifədə bu hədis keçir. Mən arəfə nəfsəhu, fəqad arəfə Rabbəhu. Kim özünü tanısa, yaradanını, Rəbbini tanıyar. Çünki insanın özünü tanıması Allahını tanımasıdır bu mənada ki, insan Allahın şah əsəridir. İnsan Allahın yaratdıqları içərisində ən ali varlıqdır, ən uca bir yaranmış varlıqdır deyə, əgər insan Allahın onun üzərində etdiklərini dərk etmiş olsa, inanın Allahı tanıyar. Baxın, biri bizə bir yaxşılıq eləyəndə ona çox sağ ol deyirik, yoxsa yox. Yorulmusan, məsələn, evi az qalıb, amma hərdən bir çönüb, bir arxaya baxırsan, bir maşın gəlsəydi, səni götürərdi. Məsələn, heç gözləmədiyin bir yerdən biri saxlayır, səni mənzil başına düşürür. Düşəndə bir ona dua eləmirsən, bir çox sağ ol demirsən. Yəni, kiçik bir sənə edilən yaxşılığı dəyərləndirirsən, qiymətləndirirsən və səni dünyaya gətirən, sənə bu gözəlliyi, bu surəti, bu hüsnü cəmalı verən Allaha nədən çox sağ ol deməyəsən? Nədən rəhman və rəhim olan mərhəmətli Allahımıza təşəkkür etməyəsən? Ona görə bu həqiqətən də belədir. Mən arəfə nəfsəhu, fəqad arəfə Rabbəhu. Hər kəs özünü tanısa, Allahını tanıyar. Yəni, Allahı tanımağın yolu insanın özünü tanımasından keçir. Əgər insan özünü tanımasa, kimliyini, mənliyini, öz daxili iç dünyasında olan təsəvvür elə ürək, ciyar, büsbütün daxili orqanlarımızın funksiyasını nəzərdən keçirtdikdə necə bir varlığın, necə bir yaradanın sən bəndəsi olduğunun fərqinə varmalısan. Və burada son olaraq bunu qeyd edim ki, iki zikri insanın özünü tanımasında önəm daşıdığı və yer aldığı ifadə var. Subhanallah, elhamdülillah. Mövzu biraz uzun oldu, bununla da kifayətlənirik. Subhanallah, Allahın bütün səlbi sifətlər deyirlər. Allahda olmayanları uzaqlaşdırır. Elhamdülillah isə Allahda olan sifətlərin təsdiqi deməkdir. Məsələn, Subhanallahın qısaca mənası nədir? Allah bütün eyv və nöqsanlardan nədir? Uzaqdır, pakdır, təmizdir. Yəni, Allah cahildir. Allah nəuzubillah acizdir. Yəni ki, qüdrət sahibidir.
Allah paxıl deyil, Allah möhtac deyil, Allah zalım deyil. Bir sözlə, Allahda ölüm yox, fəna yox. Yəni, ölümün əksi həyyidir, əlhəmdülillahdadır. Fənanın əksi ziddi bəqadır, daimi qalıcılıqdır, Allahdadır. Bir sözlə, tohidin özü elə bu iki ifadədə yer alıb. Ona görə, Subhanallah və əlhəmdülillah. Bu zikirləri çox eləyək. Allahım, sən bütün eyv və nöqsanlardan, sifətlərdən paçsan, uzaqsan və əlhamdülillah bütün həm səna, sənə məxsusdur, bütün gözəlliklər, ülvi cəhətlər səndə cəmləşib deyə ifadə edirik. Və Yunus surəsinin 10-cu surənin 10-cu ayəsindədir ki, əvvəllərində dəvahum fiha subhanakallahumma və təhiyyətuhum fiha salamun və axiru dəvahum ənilhamdülillahi rabbil aləmin. Behişt əhli bir-biri ilə qarşılaşanda həmd olsun bütün eyv və nöqsanlardan pak olan Allahımıza və bir-biri ilə sağollaşıb, vidalaşıb ayrılandasa əlhamdülillah rabbil aləmin deyərlər. Odur ki, bu iki zikir dilimizin əzbəri olsun və bizimlə elə ən çox bir yerdə olan zikr olsun. Subhanallah və alhamdülillah. Allahım, etdiyimiz duaları bizdən ali dərəcədə qəbul et. Amin. Qəlbimizin dərinliyində olan bütün çətinliklərimiz sənə agah söyləməyə nə hacət? Allah, bütün çətinliklərimizdə bizə yardımçı ol günə. Amin. Allah, dünyasını dəyişən əzizlərimizə rəhmət elə. Amin. Şəhidlərimizə rəhmət elə. Amin. Qazilərimizə acil şifa, mərhəmət elə. Amin. Allahım, rəşadətli ordumuzu, müsəlləh əsgərlərimizi ağla gələr gəlməz xəta bəlalardan amanda saxla. Amin. Allahım, İslamın və müsəlmanların izzətini günü-gündən artır günən. Amin. Allahım, vəhdətimizi, birliyimizi günü-gündən artır günən. Amin. Allahım, qəlbimizdən kini, küdurəti, şeytənəti, vəsvəsəni kənar et günən. Amin. Bizləri səmimiyyət və vəhdət halında yaşamağı bir-birimizə günü-gündən artır günən. Amin. Allahım, övladı olmayanlara övladı salihin nəsib elə. Amin. İltiması dua ediblər, ad aparmırıq. Allah, mənzuru niyyətdə olan xəstələrimizə acil şifa mərhəmət elə. Amin. Allahım, aramızda maddi, mənəvi, fiziki baxımdan məscidimizə köməkli edənlər olub və hal-hazırda da var. Zamanında da olub, dünyasını dəyişənlərin ruhlarını, səlamət, bizləri də Allah öz ruzi xəzinindən varlandır günən. Amin. Allahım, zəmanə imamımızın zuhurunda təcil et günən. Amin. Bizləri dost, düşmən, cəmiyyət yanında xəcalətli eləmə. Amin. Allah, mərdi namərdə möhtac eləmə. Amin. Allah, ailədə övladla, ailə ilə sıxıntıları olanlar var. Allah, bütün ailələri bir-birinə, bütün valideynləri, övladları bir-birinə mehriban qərar verdin. Amin. Etdiyimiz duaların qəbuluna Peyğəmbər və pak əhl-i beytinə üç ucalı sələvat zikrilər. Allahümme salli ala Muhammed və ali Muhammed.